Salam çox dəyərli izləyicilərimiz. Umud Agro sizə tamburlu suvarma sistemini təqdim edir. Tamburlu suvarma sisteminin uzunluğu, şlankın uzunluğu 530 metrdir. Və əzizlərə xatırladaq ki, bu şlank heç bir şəkildə bir-birlərinə birləşmiş formada deyil, tək parçadır və 11 santim diametrindədir əzizlərimiz. Bu hissədə qanadlar mövcuddur. Baxın. Bu və digər hissələrdə bu da 53 metrlik məsafəyə suyun çilənməsinə nail olur. Əzizlərimiz, baxın, sistemə buradan su bölməsindən, yəni hansısa bir hovuzdan motor vasitəsilə, pompa vasitəsilə su gətirilir və bu bölmədə su tamburlu suvarma sisteminə daxil olur. Bununla belə burada dişli qutusu mövcuddur. Bu dişli qutusu, baxın burada dilik-dilik olan bu tamburun bağlanması və ya açılması üçün nəzərdə tutulan bölmədir. Və bu qutudan, dişli qutusundan, sarı rəngdə gördüyünüz, portakal rəng gördüyünüz dişli qutusundan sürətin açılma sürətini tənzimləyirik. Və təkərlər sabit bir yerdə dayanır. Şlank uzunluğu yarım kilometrdən daha uzun bir məsafəyə uzanaraq bu gördüyünüz tamburlu suvarmanın qolu, yəni baxın burada təkər olan hissə ərazidə yeriyərək yarım kilometrdən uzun bir məsafəni sulanmağa nail olur. Siz də tamburlu suvarma sistemi ilə bağlı ətraflı məlumat və satın almaq istəyirsinizsə 050 382 36 36 telefon nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Sağ olun, salamat qalın.